Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. Azərbaycanda faciəvi qəza. 2 nəfər öldü, 1 nəfər yaralandı. Beyləqan rayonunda yol qəzası baş verib. Sfera Azın APA'ya istinadən xəbərinə görə, hadisə Beyləqanın Daşburun yolunda baş verib. 50-575 dövlət nömrəli nişanlı Mercedes markalı avtomobilin sürücüsü idarə etməni itirərək yol kənarındakı su kanalını aşıb. Nəticədə avtomobildə 3 nəfərdən 2-i ölüb, 1 nəfər ağır xəsarətlə xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma başlanıb, ölənlərin kimliyi araşdırılır.